Qızlar, hər vaxtınız xeyir olsun. Hər kəsi Novruz bayramının münasibəti ilə təbrik eləyirəm. Ailənizin yanında olasınız, sevdiklərinizlə birlikdə. Allah süfrənizi həmişə bərəkətli eləsin, ruzunuzu artırsın, riskinizi artırsın Allah. Heç vaxt neyniyim, necə eləyim deməyəsiz xanımlar. Allah sizin yolunuzu açıq eləsin. Nə muradınız varsa, balalarınızla bağlı hamısı həyata keçsin. Kimin ki bu il uşağı instituta verirsə, bütün uşaqlarımız ali məktəbə daxil olsunlar. Balalarımız da sevinsin, bizi də sevindirsinlər. Əsgərlikdə olan bütün balalarımızı sağ-salamat evlərinə gəlsinlər, evlərinə çatsınlar, valideynlərinin yanında. Gələn il inşallah öz evlərində bu süfrədə, belə bir süfrədə, yəni öz evlərində süfrələrində iştirak eləsinlər inşallah. Şəfa axtaranlarsa şəfa versin. Nə muradınız varsa versin qızlar. Hansı tərəfdən pul istəyirsiniz, pulunuzu artsın. Şifa istəyirsiniz, şifanız olsun. Qızlar, ürəyinizdə Allah bütün ürəyinizdəki bütün arzuları hamısını həyata keçirsin. Təbrik eləyirəm Ramazan bayramınızı, Novruz bayramınızı. Kim ki oruc tutub, tutmayıb, tutub tutmayıb, Allah orucunuzu, namazlarınızı, dualarınızı, niyyətlərinizi qəbul eləsin inşallah. Bu da mənim balaca bir kiçik bir süfrəmdir.